Elhamdülillah və salatu və selamu alə Rasulillah. Əşhədu ən la ilahə illallah vahdəhu la şərikə ləh. Və əşhədu ənnə Muhammədən abduhu və rasulu əmmə ba'd. Səhih bir hədisdə Allah Rasulü sallallahu aleyhi və səlləm buyurur ki, İhris alə mə yənfəukə. Sənə fayda verən, mənfəət verən bir şeyə həris ol. Yəni, hirs ərəb dilində bir şeyi çox istəməyə deyilir. Yəni, fayda verən şeyə çox həris ol. Və bu cümlə əzəmətli hədisdən bir cümlədir. Və həmçinin bu qayda olaraq, yəni, müsəlman bunu götürməli və həyatında bunun üzərində getməlidir. İnsana fayda verən şeyin üzərində hərəkət etməsi, həris olması. İhris alə mə yənfəuk. Yəni, sən həris ol. Yəni, səndə fayda verən şeyə, faydalı, mənfəətli şeyə istək olmalıdır. Aləlləzi yənfəukə fi axirətikə. Yəni, sənin axirətənə fayda verən. Aləlləzi yənfəukə fi məsətəulu iləy həyatukə. وَمَا يَتْبَعُ ذَٰلِكَ مِنْ أَمْرِ الدُّنْيَا Və həmçinin sənə həyatında fayda verən şeylərə və eyni zamanda dünya işində də faydalı olan şeylərə həris ol. ذَٰلِكَ اَيُّهَا الْمُؤْمِنُونَ اَنَّ الْحِرْصَ مُرَقَّبٌ فِي النَّفْسِ الْبَشَرِيَّ Ümumiyyətlə, bu istəmək, hərislik, yəni bəşər nəfsində tərkibində var, yəni tərkib olunan bir şeydir, bəşər nəfsində vardır. Və fətərəhum alə ən yəkun hərisin. Yəni, Allah Teala insanları yəni həris olaraq yaratmışdır. Fəlhirsu məvcudun fil nəfs. Yəni, bu şey, bu istək, hərislik ümumiyyətlə insan nəfsində var. Və lihədə kənə min təvcihəti şər'il həkim. Və buna görə də hikmətli şəriətin nəsiyyətlərindəndir ki, ən yüvəccəhə həttə mə huvə min şüunin nəfs. Hətta nəfsdə olan şeyləri də düzgün yönəldir. Hətta tətəvəccəhə nəfsul abdi qalbən və qalibə. Və nəhayət insanın nəfsi həm daxilən və zahirən də yəni, düzgün yönəlsin. Hətta tətəvəccəhə ilallah. Yəni bununla, yəni insan nəfsində bu şey var, bu istək var. Yəni hədisdə gələn tövsiyəyə görə yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm Yəni, insanı yönəldir ki, o istəyi düzgün yönəlsin. Allaha yönəlsin. Hətta tətəvəccəhə ilə mə yəstəqbiluhə bə'dəl məmət. Yəni, ölümdən sonra onu qarşılayacaq şeylərə yönəlsin. İnnəl xirsa murakkabun fil ənfus. Həqiqətən, bu hərislik insan nəfslərində mövcuddur. Kullum rin təcidu indəhu xirs. Yəni, hər bir insanda sən bunu görə bilərsən. Və buna görə də insanlar müxtəlifdir. Hədə yəhrisu alə cəmil məl. Sən kimisi mal toplamağa hərisdir. Hədə yəhrisu alə cəmi min şəttə məyədini və bi şəttə ənvail cəmi. Və digəri isə o malı müxtəlif yollardan toplamağa hərisdir. Və hədə hirsun yəciduhu fi nəfsi murakkəbə. Və bu hərisliyi də insan nəfsində yerləşdiyini görür, hiss edir. Və digəri isə yəhrisu alə tətəbbu'u şəhəvatihi. Öz nəfsi istəklərinin ardınca getməyə hərisdir. Nəfsinə istəyirsə, onun ardınca gedir. Alə tətəbbu'u mə fihi rahatu fi hədi dünya. Yəni, bu dünya həyatında ona rahatlıq gətirəcək hər bir şeyə hərisdir. Bəzən halal yoluna, Və bəzən də müxtəlif cür halamlardan, tək ki, nəfsinin rahatlığı olsun. Deməli, insanlardan elələri nəyə hərisdir? Mal toplamaq. Eləsi, şəhvətlərinin, nəfsi istəklərinin ardınca düşməyə hərisdir. Və axar təcidu ənəv yəhrisu alə tətəbbu ənvə minəl əxbar. Və elələr də müxtəlif növ xəbərləri toplamağa, cəm etməyə, öyrənməyə hərisdir. Ya siyasi xəbərlərdir,
və yaxud da elmi və nəzəri xəbərlərdir. وهكذا في انواع من الناس تجدهم يحرصون على انواع من الثقافات. Və beləcə görürsən ki, insanlar müxtəlif cür belə bilgilərə hərisdirlər və ağıllarını bu növ bilgilərlə qidalandırmaq istəyirlər. Necə ki, onlar deyirlər, yəni öz aləmlərində ağıllarını nurlandırırlar. تَجِدُ عَنَّهُمْ فِي حِرْصٍ فِي ذَٰلِكَ يَسْعَوْنَ اِلَيْهِ وَفِي قُلُوبِهِمْ شَغَفٌ لَهُمْ Və görürsən ki, onlar, yəni bu işə olan hərisliklərinə görə o işə səy göstərir və qəlblərində də şəğaf var. Şəğaf nədir? O işə güclü istək vardır. Və idə nəzərtə ilə şəbəb, vəcəttə ənə hirsəhum şəğafun alə ənhaim mütənəvvə. Əgər cavanlara baxsan, görərsən ki, onların da şəğaf, yəni istəkləri, hərislikləri müxtəlif tərəflərədir. فَمِنْهُمْ مَنْ حِرْسُ عَلَى مَجَالِسِ الزُّمَلَى Yəni, onlardan elələri vardır ki, dostların, yoldaşların məclislərinə hərisdir. Onlarla birgə oturmağa hərisdir. يَخْضُونَ فِيهَا بَعْضَ لَيْلٍ Yəni, dostları ilə gecənin bir hissəsini keçirirlər və yaxud da gündüzün bir hissəsini keçirirlər. Yəni, nəyə görə bunlarda bu işə, bu görüşlərə hərislik vardır. Toplantılara. Və hədə li əcl ənəhu şeyqun yecidunəhu fi ənfusihim. Bu da nəyə görədir? Bu da onlar öz nəfslərində o tapdığı istəklərə görədir. O hərislik o nəfsdə olduğu üçündür. Yütərcümü bi təsarrufin minhum təratən lə yəkunu məvzunən bi mizəni şər və lə bi mizəni l-aqli salih. Deməli, bu istək, bu hərislik var və bəzən də bu istəklər nə ağıl, nə də şəriət tərəzisinə uyğun gəlir. Və həkədə idə nəzərtə ilə nisə və həmçinin qadınlara da baxsan, görərsən ki, onlarda da o nəfslərində yerləşən istəklərə görə müxtəlif cür hərislik var. Yəni, qadınların təbiətinə uyğun. Fəhədiyə təhdüsü aləmələbis. Məsələn, kimisi onlardan geyimlərə hərisdir. Və tilkə təhdüsü alə qil və qal. Digəri isə qadınlardan dedikoduya hərisdir. Və tilkə təhlüsü alə əvlət. Və digər isə uşaqlara hərisdir. Və elələri var ki, qidalara hərisdir, yemək bişirməyə. Və həkədə fi ənva'i minən nisə kullun yəhrisu alə mə yuvakibu nəfsə. Və həmçinin bu cür müxtəlif hərisliklər vardır. Onlardan hər biri də nəfsinə uyğun olana hərisdir. Kullun yahrisu ala ma tamilu ilayhi nafsuhu. Onlardan hər biri nəfsi meyl edən işlərə hərisdirlər. İnda tilka al-asnaf cəmi'an min tatabbu' ma tashghafu bihi və ma tahrisu alayhi ma law nadarahu nadir al-mutajarrid la ta'ajjama min al-fi'l. Yəni bu cür nəzər saldığın zaman görərsən ki, orada müxtəlif cür, yəni insanlarda hərisliklər var. Müxtəlif hərisliklər var. İnsan deyil, belə baxdığı zaman, düşündüyü zaman yəni təəccüblənər. Hədə ləzi yəlhəthu vərə əl-məl leylən və nəharan tərəfil bələd və tərəfi dəlikəl bələd. Sən budur. Birisi dünya malı arxasınca ləhliyir. Yəni dünya malı arxasınca düşüb gecə və gündüz gəh bu ölkədə, gəh digər ölkədə. İdə təəmmələ hələhu mən yandırı iləl-əxirə وَمَنْ يَنْظُرُ إِلَى أَنَّهُ لَيْسَ لِمْرٍ إِلَّا مَا كُتِبَ لَهُ تَعَجَّبَ مِنْ حَالِهِ وَمِنْ حِرْصِهِ Əgər insandır onun halında, halı haqqında düşünərsə, ahirətə baxan insan və həmçinin biləndə ki, insana yalnız yazıldığı gələcək, yazıldığından artıq gəlməyəcək, o insanın halına, onun bu cür hərisliyinə, tamahkarlığına təəccüb edir. İdə nəzərə l-mər'u iləl-ləzin yəhrisunə alə məcəlisi l-ləhvi və məcəlisi l-qili vəl-qal. Və həmçinin insan məclislərə, əyləncə məclislərinə, dedikodu məclislərinə həris olan insanlara baxdığı zaman nəzərə iləyhim bi təcərrud və cədə ənə xirsəhum yütəəccəbu minhum. Onlara düşünərək baxdığı zaman görər ki, onların halı həqiqətən təəccüb doğurandır.
qəribədir. Vəli əcli hədə, li əcli ənnə nəs ləbuddə ən yəkun əndəv xirs vəccəhəl Mustafa sallallahu aleyhi və sələm hədil ümmə ilə ənnəl xirs əllədi rukkibə fil ənfus ənnəv ləbuddə ən yuvaccəh. Deməli, insanlarda artıq gördüyünüz kimi müxtəlif hərisliklər var. İnsan da özü də bilir bunu özülüyündə və buna görə də bu insan nəfsində bu kimi hədisliklərin olduğu üçün Allah Rasulü sallallahu aleyhi və səlləm öz hədisində, tövsiyəsində yönəldir ki, bu hərislik düzgün şəkildə yönəlsin, doğru tərəfə yönəlsin. Və ən yüc'ələ fil məsəri səhih, yəni doğru yola yönəldilsin. Yəqulu aleyhi salatu və səlam və buna görə Peyğəmbər sallallahu aleyhi və səlləm bu ümməti müəllimi və bu ümməti yönəldərək, öyrədərək deyir ki, ihris alə mə yənfa'ukə, sənə fayda verən şeyə həris ol. Sənə fayda verən şeyə həris ol. İdə nəzartı ilə ulaikən nəs alə ixtilafi asnafihim, əgər sən o insanlara baxsan, müxtəlif siniflərinə, vəcəddə ənəhum idə harasu, hərisu fəinnəhum əbəd mə yəkunu ənil hirsi alə mən yənfa'u fi dərim əl-əxirə. Və onların hərisliklərinə baxsan, görərsən ki, onlarda hərislik var, amma ahirət həyatına hərislik yoxdur. Fimə yətihim bə'dəl-məvd. Yəni, ölümdən sonra onlara fayda verəcək bir şeyə həris deyirlər. Fimə yəstəqbilunə minəl-həyətil bəqiyə əlləti lə tənqadı əmədühə və lə tətəqaddavu əcəlühə. Yəni, tükənməz, bitməyən bir həyat üçün onlarda heç bir hərislik yoxdur. İnnəmə hiyə həyat bilə məvd və bəqam bilə inqıta. Hansı ki, öləndən sonraki olan həyat onun sonu yoxdur, əbədidir. İnnəl hirs alə tilkəl həyə və alə mənzilin mər fi tilkəl həyə huvə hirsu alə mən yənfəil mər. Həqiqətən insanın öləndən sonraki həyat üçün, ahirət üçün və ahirətdəki dərəcəsi və evi üçün həris olması bu insana fayda verən bir şeyə həris olmasıdır, bunu istəməsidir. Liənnəl aqilə yanzuru ilə mə yənfəu. Çünki ağıllı insan ona fayda verən şeyə baxandır. Hal sen yenfa'uhu hada allazi yulhihi fi hadi dunya. Yəni baxmalıdır ki, bunu əyləndirən bu şey ona fayda verəcəkmi? La innehu la yenfa. Baxır və görür ki, ona fayda verməyəcək. İnma allazi yenfa'u naf'an haqiqiyan baqiyan inma huwa an-naf'u al-ukhrawi. Ona həqiqi fayda verən axirət faydasıdır. Axirət mənfəətidir. Və idən tafa'a bi şey'in fi hadi həyat-ı dünya fəhvə imma an yekuna səbəbən fi i'radihi anil axirə fəhədə yekunu məzmum. Əgər insan dünya həyatından bir şeydən faydalanarsa, əgər dünya həyatından faydalandığı bu şey onu axirət həyatından, axirət mənfəətindən çevirirsə, döndərirsə, bu məzəmmət olunur. Yəni qınanılan, pislənən bir şeydir. Və imma yekuna leysa bi səbəb cəlib lehu il-i'rad anil dal axirə fəhədə ləhu hükmü bi həsəbi. Əgər dünya həyatından faydalandığı bir şey onu, yəni ahirət həyatından çevirmirsə, döndərmirsə, onda onun özünə görə onda artıq hökm olur. Və həkədə ləzini yəhrisunə alə ənva'il ulum və səqafət və əxbər əlləti tunşar həhunə və həhunət yəqraunə kəsirə. Və həmçinin xəbərlərlə məşğul olan insanlar, onlar hansı ki çox oxuyur və çox dinləyirlər. İdə təəmmeltə hirsəhum hədə keyfə səyəkunu ləvvüccəh ilə hirs aləl ilmin nəfi. Deyirsən onlardakı, hansı o siyasi xəbərlər və ya digər xəbərlərlə məşğul olan insanların hərisliyinə baxsan, əgər bu hərislik faydalı elmə yönəldilsə necə olardı? İləl hirs alə mə bihi tusahhəhu qulubuhum. Və yaxud onların qəlblərini düzəldəcək, qəlblərinə həyat verəcək, sağlamlıq verəcək bir şeyə yönəldilsə necə olardı? Məbihi tusahhəhu əqaiduhum və yaxud onların əqidələrini düzəldəcək bir şeyə həris olsa. Görün necə, hansı ki, boş şeyə hərisdirlər. Məbihi yəqva yəqinuhum billəh və yaxud Allaha olan yəqini gücləndirəcək şeyə həris olsa necə olardı? Məbihi tusahhəhu salavatuhum və yaxud
onların namazlarını düzəldəcək bir şeyə, səhih olmasına aparan şeylərə həris olsaydılar, necə olardı? Təcidu ulaikəl hərisin, idə rəaytə minhum qusuran fi salatihim, qusuran fi ma'rifətihim biddin. O həris insanlara əgər sən baxsan, onların namazlarında hər hansı bir qüsur olduğu zaman, müqəssirlik, səhlənkarlıq və yaxud onların dini bilgilərdə hər hansı bir qüsur olduğu zaman, fi ma'rifətihim bişşər, həmçinin şəriəti bilmək haqqında, səəltəun limə hədəl qüsur və soruşursan ki, nə üçün, yəni bu qüsur namazında bu kimi qüsurlar var dini bilgilərində, keyfə təstəqilunə əvqatil kəthirə fi qiraatil əxbar və belə olduğu halda necə vaxtınızı çoxlu xəbərlər oxumağa sərf edirsiniz, ya ərəb dilində və ya qeyri-ərəb dilində və bu barədə soruşduğun zaman deyirlər ki, innəhum qad ərafu dinəhum. Deyirlər ki, artıq biz dinimizi bilirik. Və ilə zannəl məru ənəhu alim fəqad tədərrəcə fi zulləmil cəhl. Əgər insan özünün alim olduğunu, yaxud bildiyini zənn edərsə, o artıq cəhalət nərdivanına yönəlmişdir, pilləsinə qalxmışdır. Ləənnəl aliməl haqq, çünki həqiqi alim heç vaxt elmindən doymaz. Əlləzi yələm məlumə fə innəhu lə yəşbə min uxra. Çünki elmi məlumatları bilən insan bir məlumat bildisə, o doymur artıq. Başqasını istəyir. Və həkədə ləzi yəhrüsü alə mə yəfə təcrü ənəhu yəhrüsü alə mə yəkun bihi qalbu alə yəqinin sahih billahi və alə ma'rifəti haqqatin billəzi xaləqə səməvati vəl ard. Və buna görə də faydalı elmə, həris olan insan, hansı ki Allah barəsində qəlbini yəqinliklə doldurmaq istəyir və göyləri və yeri yaradan haqqında yəqinini artırmaq istəyir. Və xaləqə mə beynəhu və xaləqə xərə təcrü lədi indəhu aqlun sahih və sağlam ağlı olan insan, doğru, düzgün ağlı olan insan o artıq ibadətini düzəldəcək, faydalı elmə hərisdir. İzə səəltə kəthiri mimmə yəhdəmunə bil qıraa, limə lə təqraunə fil ilm. Çoxlu oxuyan insanlara, qiraətlə, oxumaqla məşğul olan insanlara soruşduğun zaman, dediyin zaman, nə üçün siz, yəni, faydalı ilm haqqında oxumursunuz? Limə lə təqraunu fil əhkəm illəti fiyhə təsxihun li əmalikum əd-diniyyə. Siz nə üçün, yəni, dini əməllərinizi düzətmək üçün əhkamları oxumursunuz? Və görürsən ki, onlarda müxtəlif növ cavablar olur. Ləkinnəl cavabəl haqq, lakin doğru cavab odur ki, Ənnəhum ləm yəhrisu alə mə yənfəuhum. Yəni onlar, o insanlar, bu cür işlərə həris olan insanlar fayda verən, mənfəət verən işlərə həris deyirlər. İnnə şeytan yədxul alə kulli nəfsin bimə yurəkkibu fiyhə, rükkibə fiyhə, fəyədxul alə mən yəhtəmu fi bağdı umurul həyəti dünyə, bizəlikəl bağd və yəcib alməl ən yəkunə mütədəkkirə. Deməli, şeytan hər bir insana onun nəfsində yerləşən o hərislik baxımından ona yönəlir, ona təsir etməyə çalışır və buna görə də insan daima Peyğəmbər sallallahu aleyhi və səlləmin bu sözünü xatırlamalı, ihris alə mə yənfəukə, sənə fayda verən şeyə həris ol. Və innə əzəmə mə yənfəukə, ən təkunə fi həzir həyatı dünyə, harisan alə mə tuktəbu ləkə bihil həsənət, fi qavlin təquluhu və fi əməlin təməluhu. Həqiqətən insana ən böyük fayda verən bu dünya həyatında ona savablar qazandıracaq, yəni həsənətlər yazılacaq sözləri danışmasıdır və həmçinin o həsənətlər yazılacaq əməlləri etməsidir. İdə dəxaltəl beytə. İndi şeyx burada misallar da gətirir ki, sən evinə girdiyin zaman, İhris alə mə yənfəukə bimə təksibu bihil həsənət. Yəni, evinə girdiyin zaman nəyə həris ol? Sənə həsənətlər, savablar, mükafatlar qazandıracaq şeyə həris ol. Bunu fikirləş. İdə xaracdə minəl beyt, İhris alə mə yənfəukə bimə təksibu bihil əcr. Demək, evindən çıxdığın zaman, yəni sənə fikirləş. Demək, insan gözünün qarşısında olan nə kimi əməllərlə mən savab qazana bilərəm? Savab qazandıracaq şeylərə həris ol. Və təksibu bihil qurab minallah yəhfaduqə bihifzihi. Və həmçinin Allaha yaxınlaşdıracaq əməlləri
etməyə həris ol, hansı ki onunla Allah Teala səni qoruyor. Əlləzi yəqləukə billeyli vənnəhar. Yəni sən onu qorumaqla əməlləri Allah da səni qoruyur. Gecə və gündüz Allahın himayəsində olursan. Eynəmə təvəccəhdə tədəkkər vasiyyətəl Mustafa. Demək, hara yönəlsən, hara yönəlirsən yönəl, Peyğəmbər sallallahu aleyhi və səlləmin bu sözünü xatırla, İhris alə mə yənfəukə. Sənə fayda verən, mənfəət verən, xeyir verən bir şeyə həris ol. Allah Teala istəyirik ki, gözəl adları ilə, uca sifətləri ilə hər birimizi fayda verən şeylərə həris olmaq müvəffəq etsin və öz dinində sabit eləsin. Və sallallahu aleyhi və səlləm Muhammed və alə əlihi və sahbihi və sallallahu aleyhi və səlləm.